və filan. Sonra o qəzəblənmənin dalısından çoxlu sözlər də gələr. Adam qibət elər, töhmət vurar, söyüş deyər və biri də küsmədir. Yəni bu küsməni bizim əzizlərimiz sadə bir şey bilməsinlər. Peyğəmbər Əbu Zər cənabı Əbu Zərə deyirlər ya Əbu Zər, iyyaka və hicran əxik. Əbu Zər, birindən küsül qalma. Bacın oldu, qardaşın oldu, atan oldu, anan oldu, xalan, əmmən, qonşu, hər kim olur olsun. Deyir, küsülü qalma ha. Küsülü qalmağın bir problemi var. Fə innəl əmələ la yutəqəbbəl minəl hicran. Əməlin küsülü qalma ilə belə qəbul olmaz. Duan qəbul olmaz, duan göyə getməz. Yəni, biz axtaq, mənim duam niyə qəbul olmur? Mənim yaşayışımda bir problem nəmə nədəxi? Adam axtarsa, diqqət eləsə, elə bu ilahi insanlar buna xatirdir ki, mənim o dərdimi desinlər, sənin dərdin budur. Adam hisslənər, mümkündür, adama zülm eləyələr. Lakin təbiətin tazalanmasını gəlmək tazalanam. Barışam. Təbiət bizdən barışır da, qış hara, bahar hara. Qışda hər şey ölür, aradan gedir, hər şey tətil olur. Bəli. Baharla təbiətlə canlanır. Canlanır, yenidən başlayır. İnşallah, Rəhman. Bizlərdə bir nəfər olmasın ki, biri ilə ya qonşu olsun, ya qohum olsun, fərq eləməz, küsülü qalsın. İlahi insandan uyğun deyir. İkiminci şey ki, xanım Musəvi, şeytan deyir, orada o güclü zamanıdır. Güclü eləyə bilirəm insana əl qoyan və alladam, o hökm eləmədi, qəzavət eləmədi. Bir məhkəmədə hakim, qazi hökm elə, o yerində. Biri də biz özümüzük, biz bir-birimizin barəmizdə həmişə hökm edirik, qəzavət edirik. Məsələn, məndən soruşurlar, filan kəs nəcür adamdır. Burada mən bir kəlmə deyəm, elə heç bir söz də demirsiniz, elə üz ifadəsi var. Məsələn, filan qız nəcürdür. Elə, məndən soruşmaq, məndən soruşmaq. Mən o barədə danışmaq istəyəm. Yəni, mən onun abirisini pozdum. Onun ömrünün ahirətən onun pərvəndəsini, dosyasını qərələdim. Yəni, çox təhlükəli bu məsələ bir şeydir. Təəssüflər, ya ər, ya arvad, həyat yoldaş, fərq eləməz. Qohun, qonşu, əqrəbə, hamımız. Bizim o ən önəmli problemlərimizin budur ki, çünki xudbinuq, özümüzü sevirik, başqalarının barəsində düz hökm eləmir.